Dəyərli Kanal 13 izləyiciləri, hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız tanınmış astroloq Səbuhi Rəhimlidir. Biz onunla 2017-ci ili xoruz ilini dəyərləndirəcəyik. Xoş gəlmişsiniz Səbuhi bəy. Sağ olun, çox sağ olun. Əvvəlcə soruşum ki, nə vaxtdan başlanır xoruz ili? Günü, ayı, saatı? Bəzən yanlış olaraq yanvarın 1-i, bəzən hətta martın 21-inə ilin dəyişməsini təsadüf etdiyini deyənlər var. Əslində, yanvarın 1-i yalnız təqvim dəyişir, miladi təqvim, dünyanın haradasa böyük əksəriyyətin qəbul elədiyi. Martın 21-də də Novruz, belə də, yaz gecə gündüzü bərabərliyinə görə milli təqvimimizdir. Amma biz əgər bugün Çin şərq təqvimindən danışırsa, bu adətən düşür yanvarın 19-dan fevralın 18-nə qədər olan müddətə. İndi bu ildə o Yupiterin hərəkətinə görə hesablanmış təqvimdir. 2017-ci il yanvarın 28-də başlayır il. Bakı vaxtına saat 4:06-da, sər-sər 5-6 dəqiqə işləmiş və davam eləyəcək 2018-ci ilin 15 fevralına qədər. 15 fevrala qədər. Biraz uzun il oldu. Olacaq. Olacaq, bəli. 2016-dan nə ilə fərqlənəcək 2017-ci il xoruz ili? Yəni, meymun ilində baş verən hansı hadisələr özünü növbəti ildə göstərməyəcək? Bu dəqiqə əsas vacib suallardan biridir. Bu, ümumiyyətlə, bir 10 illər öncə də qeyd eləmişdim ki, dünya təmirə dayanır. 2003-cü ildən 2022-ci ilə qədər. Bu 20 illik dövrdə yeni era, su tökən erası, dolça erası da deyilər, başlayanda bir eradan 2000 illik era, bir eradan digərinə keçəndə böyük kataklizmlər olur, böyük quruluşlar dəyişir. Yəni, bu elə təkcə Sovet quruluşunun özünün dəyişməsi dünyadakı proseslərə bu və ya digər şəkildə böyük təsiri oldu və indi keçid dövrünü yaşayırıq. 2022-ci il artıq bu qutaracaq. Və 2016 və 2017 bu prosesin ən pik nöqtəsidir. Yəni, 2016 və 2017. 2018-dən artıq belə deyək ki, yaxşı mənədə enişə doğru gedəcək. Və 2016, təbii ki, illərin adı min illərdir. Min illər 10 min ildən çoxdur ki, əgər xüsusi olaraq hansısa bir tutaq ki, zodiak adı ilə hallanırsa, meymun yaxud da xoruz, deməli, bu min illərin müşahidəsindən keçən elmə əsaslanmasa belə, hər halda müşahidədən keçən bir belə anlamdır. Ona görə də meymun və xoruz illərinin təbii ki, fərqləri var. Əvvəla, zodiak illəri arasında 4 il var ki, sırf siyasi il adlanır, onların da bir xoruz ilidir. Meymun ilində gizli hadisələr, müəmmalı olaylar və uzandıqca uzanan proseslər var. Yəni, cavabsız suallar çoxdur. Amma xoruz ilində belə deyil. Xoruz ilində konkret, kəskin və qısa müddətli hədəfə çatmaq kimi olaylar baş verir. Məsələn, bəlkə 46-47-ci illərə qədər uzanardı 2-ci Dünya müharibəsi və bütün qüvvələr birləşdi, faşist Almaniyası məğlub elədilər və Yaponiya şərq tərəfdəki təhlükəni aradan qaldırmaq üçün 2 atom bombası atdılar, bundan da bitdi. Yaxud da 1453-cü ildə xoruz ilinə düşür, İstanbul fəth edildi və bundan da orta əsrlər başa çatdı. Yəni, bu tez bir zamanda, dalbada bir neçə hücumdan İstanbul, Konstantinopol, belə deyək, xristiyan mədəniyyətin mərkəzi olan belə deyək, İstanbul, Konstantinopol fəth olundu və bundan da sanki dünyada bir, belə deyək, sakit bir şey, qurbağa gölünə daş atıldı, belə deyək və yeni bir mərhələ, yeni bir reformasiya başladı. İndi xoruz ilində də elə bir şeylər baş verəcək. İndi təsəvvür edin, nə qədər problemlər həll olunmamış keçir 2017-ci ilə. İstər İraq-Suriyada baş verənlər IŞİD-lə bağlı, istər Rusiya ilə qərblə şərqin qarşı durması. Yəni, bu proseslər təbii ki, 2017-ci ildə öz, belə deyək, gücərtilərini həllini tapmaq demək çətindir. Amma hər halda kəskin dönüş olacaq. Yəni, 2016-cı ilə meymun ilində, meymun daha çox oyun ilidir bildiyiniz kimi, oyunbazdır. Burada daha çox oyunlar oldu. Kimin kimə xidmət elədiyi, kimin kimə qarşı olduğu bilinmədi. Bəzən görsən, ciddi qarşı durmada olan cəhbələr qəfildən bir yerdə özləri vəhdət birlik nümayiş elətdirdilər. Amma 2017-də bu artıq belə olmayacaq. Əslində, kimin kimə qarşı olduğu, kimin kimdən konfliktdə olduğu, yaxud da ittifakda olduğu özün bürüzə verəcək.
Yəni 2017 xoruz ili o ilin xüsusiyyətlərinə uyğun olaraq nələr dəyişəcək? Yenə deyim, sırf xarakterinə uyğun nələr baş verəcək? Sırf siyasi ildir. Burada yenə deyim, gizlilik qalmayacaq. Yəni əsas meyarı xoruz ilinin odur ki, hər şey açıq şəkildə və kəskin. Yəni ümumiyyətlə o antik dövrdən də deyilirdi ki, astroloji mənbələrdə xoruz ilində kimləsə mərhəmət gözləmək, kimsə vədinə arxayın olmaq olmaz. Konkret olaraq öz hədəfini özün çatmalısan. Ona görə də xoruz illərində adətən insanların bir-birinə etibar azalır, inamı azalır, şübhə yaranır. Şübhə də yaranda, şübhə də dinimizdə deyir ki, şeytandan irəli gəlir. Şübhə də yaranırsa, deməli, hər bir mənfi fəsad ortaya çıxa bilər. Belə deyək ki, hər kəs tək başına hədəfinə çatmalıdır. Çünki etibarlılıq dərəcəsi insanları bir az azalır. Gərək neçə illərin sınağından çıxmış bir kimsə ola ki, səndən bir yerdə hərəkət eləyə, ya da daha çox tək başınalıqdır, tək olmaq tövsiyə olunur hədəfə getmək üçün. Bəs dünya miqyasında və Azərbaycanda hansı hadisələr baş verə bilər? Məsələn, dünyanın siyasi xəritəsində dəyişiklik ola bilərmi? Hansısa dövlətlərlə bağlı? Yox, hansısa bir dövlətin, yeni dövlətin yaranması, yaxud da hansısa bir dövlətin parçalanması kimi amillər yoxdur. Çünki bu, mən bilən, 60-cı illərdən sonra artıq dünyanın xəritədə bölüşdürülməsi məsələsi dayandırılıb. Demək olar ki, İsrail dövləti yaranandan sonra. Müəyyən dövlətlər olub, ayrı qalıb, məsələn, Almaniya kimi dövlətlər ayrı qalıb, sonradan 90-cı illərdə birləşib, bu başqa. Birləşmə ehtimalı olan dövlətlərdən getmir söhbət. Amma indi daha çox ərazi mənimsəməkdən çox enerji resurslarına nəzarət, belə deyək ki, qədim mədəniyyətləri idarə eləmək istəyi, ehtirası daha çoxdur. Ona görə də indi tutaq ki, Qərb Suriyanı yaxud da İraqı işğalda saxlamağa meyil göstərməkdəcə, onun enerji resurslarını özün uyğun siyasi taktikalarından əldə eləməyi, neftdən gələn gəlir, daha çox mənimsəməyi qarşısına məqsəd qoyur. Yəni, burada hansısa bir ərazi, heç orada döyüş, belə deyək ki, öz döyüşçülər də olmur. Orada yerli insanlar, tayfalar bir-birinə qarşı qoyur, yaxud da digər ölkələr bir-birinlə orada vuruşdur, amma əsas orada mənfəəti götürmək məqsədi daşıyır. Amma qədimdə belə deyildi, hansısa bir çay qırağı, hansısa bir, belə deyək, yaxşı bir ərazi olanda işğal eləyirdilər, ordusu da nəzarət edir. İndi artıq dünya dəyişib, belə nəzarətlər yoxdur. Bəzi siyasətçilər gələn il 3-cü dünya müharibəsinin olacağı barədə ehtimallar səsləndirir. Yəni, bildirilir ki, 3-cü dünya müharibəsinin astanasındadır. Bəs ulduzlar nə deyir? Gələn il müharibələr, lokal yaxud böyük müharibələr gözlənilirmi? Deməzdim, ilin birinci yarısı 2016-nın davamı kimi olacaq. Amma bilirsiniz, dünya müharibəsi əsrində 2011-ci ildən yetişib. Sadəcə olaraq dünya gücləri bunu sanki bir əldə sıxırlar. Düzdür, barmaqların arasından sıçrayıb, tutaq ki, düşür Afrikanın hansısa bir ölkəsinə, Suriyaya, İraqa, digər bölgələrə. Amma inanmıram ki, bunlar olacaq. Yəni, astroloji göstəricilərə inansaq, belə bir şey yoxdur. Dünya müharibəsi, 3-cü dünya müharibəsi. Əksinə, 2017-ci ilin bu çağlarında artıq görəcək ki, münaqişə ocaqları xeylisi səngiyib, ən azı səngiyib. 2016-da Dağlıq Qarabağla bağlı bir qədər dönüş oldu. Yəni, cəbhə bölgəsində bir neçə günlük hərbi əməliyyatlar başladıldı və qəflətən də dayandı. 2017-də bunun davamı olacaq mı? 2016-ın hələ əvvəlindən bunu biz proqnozlaşdırmışdıq. Aprelin ilk yarısında böyük döyüş əməliyyatlar. Yəni, bu mətbuatda da çıxmışdı, onu qeyd eləmişdi. Amma 2017-də belə şey yoxdur. Yoxdur. Yəni, arasıra ateşkəsin pozulması halı kimi bir il yaşayacaq. Yəni, böyük döyüş əməliyyatları ən azı apreldə baş verən kimi hansısa bir döyüşü gözləməyə dəyməz. Bəs münaqişənin həlli istiqamətində hər hansı müsbət bir dönüş, müsbət bir proses gözlənilir? Ümumiyyətlə, müşahidələrdən də göründüyü kimi getdikcə Azərbaycan mövqeyi güclənməkdədir bu istiqamətdə. Ümumiyyətlə, göstəricilər belə deməyə əsas verir ki, Azərbaycanın təbii ki, ərazi bütövlüyü formasında Qarabağ öz, belə deyək, münaqişəsi öz həllini tapacaq. Amma bu il yox.
Bəs ölkənin siyasi həyatında nəyi proqnozlaşdırırsınız? Yəni deyə bilərsiniz, kadr islahatları, istefalar, həbslər olacaqmı? Böyük həcmdə gözləmirəm, amma hər halda getdikcə belə deyək, iqtisadi böhran Azərbaycan daha çox yaxaladığına görə, xüsusən də yanvar-fevral ayları Azərbaycan üçün belə deyək, iqtisadi böhran baxımından çox çətin bir ərəfədir. Əgər belə deyək, fevraldan hansısa ciddi islahatlara başlanılması, bu proses uzana da bilər. Ona görə təbii ki, burada belə deyək, o yollar daraldıqca müəyyən belə deyək, səhvlər buraxan müəyyən belə deyək, mənfəət pərəst insanlar gizlənə bilmədiyinə görə təbii ki, hətta məmuriyyətdən də yüksək eşelon deyə bilmərəm, amma məmuriyyətdən də hətta ola bilər tanımış adamlardan da həbs olunan olsun. Təbii ki, bu formada istefalar da ola bilər. Yəni açıq desək, mən bu hesablamalarıma görə, yəni bütün məmuriyyətin, böyük əksəriyyətin məndə belə deyim, təvəllüdü var, ona görə hesablayıb onu demək olar. Azı 4 tanınmış məmurun vəzifəsini itərəcəyini proqnozlaşdırıram. Bəs nazirlər səviyyəsində, yəni kadr islahatı olacaq? Yəni nazir, orada nazir də ola bilər, yəni tanınmış məmur, komitə sədri də ola bilər. Yəni o səviyyədə. Ad açıqlaya bilərsinizmi? Yox, təəssüf ki, yox. Ölkədə bir böhran var, sosial narazılıq var. Sizcə ulduzlar sosial partlayış gözləyirlərmi? Yəni siyasilər bunu proqnozlaşdırırlar. Ulduzlar nə deyir? Proses ona gedir, amma onun qarşısını alıb-almamaq məsələsindən gedir. Elə şeylər var ki, məsələn, mən həmişə yarı zarafat, yarı ciddi deyirəm ki, futbolu və inqilabı proqnozlaşdırmaq olmur. Çünki o şeylər proqnozlaşdırılır ki, bir fərddən ya bir 3-4 fərddən asılıdır. Amma burada insanların durumu, insanların belə deyim, idarə edilməsi, bir konkret hansısa məsələn, seçki olsa demək olar, hansısa namizədən, hansısa namizədir, proqnozlaşdırmaq olar. Amma bu hansı bölgədə nə olacaq, hansı narazılıq olacaq, nə zaman olacaq, onu demək biraz çətindir. Amma yenə təkrar edirəm ki, yanvar və fevral ayları çox ağır durumdur. Yəni, fevralda ən azı qismən də olsa islahatlara başlamaq lazımdır. Yoxsa çətin olacaq. Bəs astronomik tutulmalar nə vaxt olacaq il ərzində? Hər il 4 tutulma olur. 2 dəfə ay, 2 dəfə günəş. Yəni, bunu adi yanaşmaq lazımdır. İndi biri təxminən yaza düşür, biri payza. Yəni, onların içində tam tutulma diqqət çəkir. Bu da avqustun 21-də tam günəş tutulması olacaq. Bizdə müşahidə olunmayacaq. Yəni, bizdə qaranlıq vaxtına düşəcək belə deyək. Planetimizin digər yarım kürəsində daha çox müşahidə olacaq. Ona görə belə 4 ədəd, 4 dənə belə tutulma var. İlin aparıcı bücləri, ilin uğurlu ayı, günü, bu barədə izləyicilərimizdən bölüşərdiniz fikirlərinizi? Ümumiyyətlə, ilin başlandığı gün həftənin hansı gününə düşürsə, yəni klassik astrologiyada hər günün öz planeti var. Məsələn, birinci gün aydır, gəlir, axırda bazar gününə günəşdir. Və yanvarın 28-də düşür şənbə gününə. Şənbə günündə idarə edicisi Saturn planetidir. Qədim dövrlərdə onu böyük bədbəxtlik planeti deyirdilər. Sonra orta əsrlərdə onu yumşaldıb böyük kədər planeti dedilər ki, biraz o bədbəxtçilikdən güya biraz yüngüldür. Həmin o planetin himayəsində olan iki bürc var. Oğlaq və Sütökən. Yəni dolça da deyirlər. Yəni bu iki bürc ilin aparıcı bürcüdür. Və onun biri torpaq ünsürü, biri hava ünsürü olduğuna görə bu ünsürdən olan insanlar üçün uğurludur. İndi bilməyənlər üçün sadə aləm ki, torpaq ünsürü buğa, qız və oğlaq bürcləridir. Hava ünsürləri də əkizlər, tərəzi və stokənin özü. İlin aparıcı illəri də var. Yəni hər astrolojik qaynaqlarda hər bir ilin öz dostluq üçbucağı var. Xoruz ilində dostluq üçbucağına öküz və ilan illəri aiddir. Yəni bu il o 3 ildən olan İlan, öküz və xoruz illər. Bu 3 ildən olan sanki öz meydançasında oynayan idmançı kimi təsir bağışlayacaq. Amma o demək deyir ki, hər idmançı da öz meydançasında odur. Sadəcə olaraq onun üçün
münbit şərait olacaq. Onun üçün şanslı dövr olacaq. O şansdan istifadə edib eləməmək onun iradəsindən, ağlından, zəkasından asıl olacaq. Düşərli ay və düşərli günlər deməyək. Çünki ayları da, günləri də uğurlu eləyib eləməmək öz əlimizdədir. Amma sadəcə bu göstəricilər nəzərə alsaq, yanvar-fevral ayları daha uğurlu, iyul-avqust ayları daha ehtiyatlı olmağı tələb edən dövrlərdir. Bu qədər. Siz Qaraskop adlı bir qəzetdə çıxarırsınız, bildiyim qədər, ayda 2 dəfə. Sizcə hələ də ulduzlara inananlar çoxdurmu? İnanıb Qaraskop qəzeti alanlar. Bilirsiniz, insanın içində həmişə cavabsız suallar olur. Kimsə onu bir hekayədən tapa bilər, kimsə dini mənbələrdən tapa bilər, kimsə adi müşahidələrdən, hansısa bir fəlsəfi kitablardan, hansısa bir filosofun kitabından. Bu da astrologiyada, yəni ziddiyyətli şeylər çoxdur. Mənim qədər astrologiyanın səhv tərəflərini tənqid edən də yoxdur. Amma onun doğru tərəfləri də var ki, neçə min illərdir. İndi onun əks argument göstərəndə biz də əks argument göstərək ki, tanımış istər din adamı, istər filosoflar, istər Nizamidən tutmuş Xəqaniyə qədər. Yəni, burada ona Nəsrəddin Tusiyə qədər. Bunu təsdiqləyən, Einsteinin bu barədə çox böyük məqalələr var. Yəni, inamlı yanaşmaqla bağlı. Yəni, bunlar da axmaq adamlar deyil. Sadəcə olaraq, onun insanlara çatdırıb-çatdırılmamaq məsələsi var. Astrologiyanın 140 qolu var. Hamısı onun cəmi biri proqnozlara aiddir. Qalanı insanı dərk eləmək, həyatı anlamaq, qarşılıq münasibəti qurmaq, peşə seçmək. Bu barədə insana yardımcı olur. Ona görə də biz də çalışırıq onun daha çox sağlam xəttləri ilə. Məsələn, mən heç vaxt şov biznesə çıxmıram. Mən heç vaxt o əvvəlcədən qurulmuş senariyo yox, yalandan deyirəm belə olacaq, belə olacaq. O qədər adam olub ki, televiziyalarda, məsələn, deyir, yalandan deyir ki, bu il Qarabağ azad eləyəcək. Yəni, belə şeylərə mən getmirəm. Yəni, o artıq şovlaşmaq, o artıq oyuna girməkdir. Amma hər halda bacardığımız qədər o xətti yürütməyə çalışırıq. Astrologiya elmdir. Yəni, son qəzetdə də 2 səhifə astrologiya elmdir, yoxsa xurafat adlı yazı vermişəm. Yəni, orada səhv tərəfini də göstərmişəm, doğru elmi tərəflərində. Yəni, onu artıq o elmi tərəfləri təksib eləyəcək bir adam yəqin ki, olmayacaq. İstər, belə deyim də, materialist dünya görüşü baxımından, istər dinin baxımından, istər astrofizika baxımından yoxdur. Amma hər halda, indi amma elə adam da var ki, çox primitiv yanaşır, görürsünüz, bəzən jurnalistə gəl o qədər, belə deyim də, savadsız suallar verirlər. Ya elə olur kimsə deyir ki, mən məsələn də göyərtə almaq istəyirəm, onun nəsimi bazarından alım, yoxsa yasamal bazarından, elə bilər astrologiya bunları deməkdir. Yaxud da öncədən proqnoz verən deyəndə elə bilər bu adamda öncə görmə qabiliyyəti var, yaxud da ekstra sensdir, yaxud da nəsə belə, hamısı qarışdırır. Çünki eləsi var falçıdır, amma efirə çıxıb deyir astrologam. Eləsi var tutaq ki, əlinə müalicə edir, ya otla müalicə edir astrologam. İnsanlar da fikirləşir ki, yəqin bu adam... Sizin bazarınıza girmək demir bu? Bazar demir. Mən fərqim odur ki, mən fərdi insan müştəri ilə işləmirəm. Mən sırf yaradıcılıqla məşğulam. Var dostlar, var tutaq ki, siz jurnalist, siz hansısa bir problemlə bağlı hesablıq deyə bilərəm. Bu dostcasına. Amma bir adam üçün bir qaraskop xəritəsi hazırlamaq onun haqqında mini elmi iş deməkdir. Onu ancaq anlayanlar bilir, yoxsa hər keçən gəlib nəsə soruşsun belə. Çünki, məsələn, onsuz da hər ilə əziyyət çəkirəm, bütün məmurların, yaxud da ta ki, Trump seçilib Amerikada, onunla bağlı proqnoz soruşa bilərlər. Mən mütləq onun doğum tarixini, gününü öyrənməliyəm ki, ona, məsələn, proqnoz yaza bilim. Seçki qabağı belə, jurnalistlər də sual verdi, Hillary Clinton yoxsa Trump, dedim, valla səbuhu olaraq mən, Hillary Clinton deyirəm, amma ulduzlar Trump deyib durub, belə yarı zarafat. Çünki o istəyimizdən asılı olmayaraq, o soyuqqanlıdır belə deyə hesablamalar. O astroloji xəritəni, həyat xəritəsini deyək, necə hazırlayırsınız? Hansı prosedurlardan keçir, nəyə baxıb, nəyə əsas edirsiniz? Hər bir insanın doğum tarixində göydə planetar quruluş olur. Yəni, 2 dəqiqədən bir sürüşüm olur. Mən əvvəl təzə başlayanda, 90-cı illərin əvvəlində, görürdüm, əkiz uşaqlar var, eyni ailədə doğulan. Görürdüm, biri tamam fərqli, tutaq ki, biri realistdir, biri romantikdir, biri cəhddir, biri biraz təmkinlidir, biri çılğındır.
Deyirdim, axı bu eyni gendən gəlir, eyni valideynin uşağıdır. Bu necə ola bilər ki, fərqli-fərqlidir. Yəni, həyata baxışı. Amma sonra artıq o təzə-təzə bəzi şeylər biz bilmirik. Dərniyə vardıqda gördüm, 2 dəqiqədən bir planetar sürüşmür və bu da insanın xarakterinə, dünyaya baxışına mütləq təsir edir. Öz təvəllüdümü axtarandadır. Məsələn, mənə anam səhv demişdi, 2 saat fərqlə. Gördüm, yox, o mən deyiləm. O vaxta qədər ki, 2 dəqiqə boş vaxtım var idi, gəlib çatdım və dəqiqləşdirdim ki, hansısa bu saatda doğmuşam, bu mənəm. Yəni, bunu hazır... Buna əsasən həyatınızı qurursunuzmu, gününüzü məsələn? Böyük şeylərdə ola bilər. Amma da hər xırda, məsələn, verişə gələcəm, baxım görəm, uğurlu olacaq, olmayacaq, o artıq mənim üçün əhəmiyyətdir. Amma qlobal şeylərdə, böyük işlər olarsa, onda istifadə edirəm. Həm də orada astroloji xəritə insanın potensialını göstərir, nəyəsə gücünü göstərir, hansısa bir hadisəyə reaksiyasının dərəcəsini göstərir. İnşallah izah eləyərəm bir gün sizə də. Sizcə, yəni insanın həyatına doğulduğu bürcün, ilin təsiri çoxdurmu? Hər şeyin təsiri var. İnsanın doğulduğu bölgənin də təsiri var, ölkənin də təsiri var, valideynlərin kimliyinin də təsiri var. Hətta orta məktəb müəllimlərinin kimliyi, qabiliyyəti də təsir var. Yəni, gözümüzə görünən hər şey bizə təsir eləyir. Yəni, ona görə kimsə meşədə yaşayandan dağda yaşayan eyni deyil, aranda yaşayandan belə deyək, meşəlikdə yaşayan da eyni deyil. Yəni, bunların hamısı insanın dünya görüşünün formalaşmasında istifadə edir. Əgər belə deyək, insanın özünü dərkə aparan 10 xətt varsa, onda biri astrologiyadır. Ən azı. İnsanın bürcünü biləndə ilkin olaraq onun haqqında informasiya gəlir. Ən azı tutaq ki, biri deyir, mən şir bürcüyəm, ən azı o neçə şir bürcü tarixi beyninizdən keçir, onun haqqında ilkin informasiya olur. Bu da bir psixologiya kimi bir sahədir. Yəni, peşəkarlar, amma biraz dərinliyinə gedir. Bir müddət əvvəl NASA bu ilin əvvəlində 13-cü bürcün olduğunu açıqladı. Bölüşürsünüz mənim fikirləri? Bu barədə 100-dən çox açıqlama vermişik. Ümumiyyətlə, göy sferasında 88 bürc var. Günəş bir il ərzində onların 12-sinin episentrindən keçir. İndi hal-hazırda oğlaq bürcündən keçir. Çünki oğlaq bürcünü yaşayırıq 22 dekabrdan 19 yanvara qədər. Həmən bu dövrdə bəzi bürclərin sərhəddindən də keçir. Sadəcə olaraq 2%, 3%-lik belə də orada müəyyən bürclər var, onlardan keçir. Amma o 13-cü bürc dedikləri ilan tutan, ilan daşıyan da deyil. Daha çox ilan daşıyan. Bir kişi əlində ilan, böyük bir anakonda ilan tutub gedir. Belə bir təsvir var, alleqorik. Onun haradasa 12-13%-liyindən keçir. Bunu daha çox astrofiziklər, astronomlar, astrologiyanı təksib eləmək, yalan çıxartmaq üçün ki, bəs 12 yazısı əslində 13 dənədir, onu sürüşdürsək belə olar, belə olar. Mən də həmişə onlarla istər efirdə, istər başqa yerdə mübahisə edinə deyirəm, əgər belədirsə, siz niyə onu hesaba salmırsınız? Məsələn, mən deyirəm, günəş hal-hazırda oğlaq bürcündədir. Astrofiziklər təksib eləsin ki, yox, hələ 13-cü bürcdədir. Yəni, öz göstəricilərim də onu göstərmişsə, əslində hesablamaları, cədvəlləri astronomlar hesablayır. Sadəcə onlar inanmır ki, hansısa planetdə baş verən hadisələr, planetlərin hərəkəti yerdəki hadisələr yaxud da insana təsir edir. Bunu təksib edirlər. Onlara lazımdır planetin kütləsi, ta ki onun relyefi, tərkibi, hansı qaz var, metal var, digər qiymətli nələrsə var, ölçüsü, hərəkət trayektoriyası. Amma hansısa deyir, günəşdə partlamanı yaxud da ayın tutulmasının yerdə hadisələrinə dəxil var ki, onlar belə deyir. Amma biz onların hesablamalarından istifadə eləyərək artıq onların bilmədiyi, yaxud da qəbul eləmədiyi məsələləri həll edirik. Və bir şey də deyim ki, biraz təkəbbür kimi çıxmasın, səmimi deyirəm, həmişə ümumi götürürlər. Hansısa bir argument qoymurlar ki, ortaya bu astrologiya səhv cəhəti budur filan. Səhv cəhəti deyəndə mən də bacardığım qədər izah verir. Bəs necə olur ki, hər il 20 yaxud 25 ictimai siyasi proqnoz yazıram. Hətta yazmıram ki, yayda isti olacaq, qışda soyuq. Bəzən elə olur ki, ümumiyyətlə, hətta politologlar da qəbul eləmir onu. Amma həmişə düz çıxır. Məsələn, bu il 2016-cı üçün 20 proqnozdan 19-u tam düz çıxır.
amma biri hələ ki özünü doğrultmayıb. İndi belə 2015-də 25 proqnozdan 23-ü doğrulmuşdu, ikisi yox. Yəni bunlar nəyəsə əsaslanır, bunu havadan demirsən ki. Yəni bu təbii ki insan siyasi analitik qabiliyyəti də olmalıdır, müşahidə qabiliyyəti olmalıdır, bir maarifləndirici bir məlumatı olmalıdır. Həm də digər məsələlər, astroloji məsələləri də biləndə daha yaxşı olur. Yoxsa ümumiyyətlə siyasətdən anlar. O vaxt mavi mərmərə gəmisində hadisələr olanda bir mənalı hamı dedi ki, Türkiyə ilə İsrailin arasında müharibə olacaq. Çünki o emosional formada çıxış edir. Amma həm astroloji göstəricilər, həm də tarix ənənələri baxanda görsən, ola bilməz. Yenə də dediyim kimi olmadı. Çox danışdımsa üzr hesab edin. Təşəkkür edirəm. Çox sağ olun ətraflı cavablara görə. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız astroloq Səbuhi Rəhimli idi. Siz müzakirə etdiyimiz məsələyə, gələnlə bağlı məsələlərə məhz onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.